Qara atama inşallah lan ki mənə yaxşı olacaq. Ataman ama yaxşı bax, bacımdır, bacım uşaqlar yaxşı bax, düzdür. Bu seçim öz seçimimdir, hər bir işləməyim, öz qərarımdır və özümlə qürur duyuram ki, yəni mən bu yerlərə gəlib çatmışam, Allahım şükür. Mənə rahat olma. Həyatla barışmaq lazımdır. Əgər başıma bir iş gəlsə, həyatla barışır və həyat yolunda davam etməlisiniz, eşitdiyiz. Mənə görə işim pis olmalıdır, elə kisinə. Mənə görə sevinməlisiniz ki, mənim qardaşım şəhid oldu, şəhidi zirvəsinə getdi, Allahın və peyğəmbərlərimizin, şəhidlərimizin yanına getdi. Onu bildi ki, yəni peyğəmbərimizin Allah şəhidləri sevir. Sən bunu yadda saxlamalısan. Sən onunla qürur hiss keçirməlisən ki, gör, Allah və peyğəmbərimiz bizim şəhidlərimizi sevir. Sağ salamatlı qalsın inşallah gələcək. Oldu qaqa, sağ olun, özünüzə müğayət olun. Çalışın, özünüzə yaxşı baxın. Bana daha yazma yazamayacağım çünkü bu səsi tutulayan kimi telefon sonra parf veririm. Özünüzə müğayət olun. Qayıtsam inşallah telefon alıp yazacağım da. Qayda məsəm də vətən sağ olsun. Doğmalarının yanına qayıda bilmədi. Müqəddəs zirvəyə yüksəldi Mirsədi Bağırlı. Düşdüyü ən çətin vəziyyətdə belə vətən sağ olsun deyə evdəkiləri təmkinli olmağa çağırdı. Döyüş vaxtı qardaşına göndərdiyi bu səs yazısı isə onun doğmaları ilə vida nitqinə çevrildi. 20 yaşlı Gizir, Bağırlı Mirsədi Mircəfəroğlu əslən Ağdərə rayonunun Umudlu kəndindəndir. Bərdə rayonu Mehtixanlı kəndində böyüyən Mirsədi hərbi xidməti başa vurduqdan sonra bu sahədə qalmaq məqsədi ilə təhsilini davam etdirir. Daha sonra xidmətə başlayaraq Dövlət Sərhəd Xidmətində xüsusi təyinatlı kəşfiyyat snayperçisi olur. Bir sıra hərbi əməliyyatlarda uğurla iştirak edən Mirsədi 27 sentyabrda Vətən müharibəsi başlayanda döyüş yoldaşları ilə birlikdə Füzuli istiqamətinə yollanaraq öz vəzifəsini şərəflə yerinə yetirir. Füzulidə kətlərinin alınmasında böyük iştirak eləmişdi və o orada döyüş gedərkən orada şəhid olmuşdur. Biz onlarla fəxr edirik və fəxr edirəm ki, mənim oğlum Vətən orada gedən döyüşlərdə şəhid olmuşdur, qəhrəmancasına qəhrəmanlıq göstərmişdi. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə Allahdan şəfa diləyirəm. Həqiqətən, bütün şəhidlər qəhrəmancasına hamısı iştirak elədilər. Bütün qazilərimiz hamısı qəhrəmancasına iştirak elədilər o Vətən müharibəsində. Sədə də onlar kimi öz istəyi idi. Şəhidlik onun öz arzusuydu. O həmişə deyirdi ki, atasına deyirdi, ata, Allah məni vətənim torpağımın müdafiəsində şəhid eləsin. Allah təala da arzusuna çatırdı balamı. Vətənimizin torpağımızın işğaldan azad olunmasında Mirsədi şəhid oldu. Həqiqətən Mirsədi qorxmaz idi, qoçaq idi. Layiqınca da verilən əmrləri yerinə yetirirdi. Vətən uğrunda bir çox şiddətli döyüşlərdə snayperi ilə düşmənin xeyli canlı qüvvəsini məhv edən Mirsədi Bağırlının son döyüş yolu Füzuli Cəbrayil istiqamətindən keçib. O, son nəfəsinə də qəhrəmancasına vuruşaraq oktyabrın 10-da şəhid olub. Özünün dediyi kimi, peyğəmbərlərin belə qiymətləndirdiyi şəhadət zirvəsinə yüksəlib. Ataya, anıya, bütün qohumlara mehriban, yanımcıl bir övlad olmuşdu. Onun qısa və şərəfli bir döyüş yolu oldu. Bu qısa döyüş yolu bizə Sədinin qəhrəman bir övlad olduğunu bildirdi. Arzu edərdi ki, bugündən sonra müharibə olmasın. Böyüyən körpələrimiz sülh şəraitində böyüsün və şəhidlərimizi həmişə xoş xatirələrlə yad etsinlər. Onlar bizim torpaqları öz qanı canı bahasına aldılar və bugün sülh şəraitində yaşayırıq desinlər. Vətən yolunda canını fəda edən bütün oğullarımız kimi Mirsədi də Azərbaycanın əbədi qürur yeri oldu. Şərəfli ölümü ilə əbədi ölümsüzlük qazandı. Şəhid adın mübarək Vətən oğlu.